Mənim dediklərim budur. Millət, mən yoxdur, məni ilə olurlar bəzi insanlar. Sayda adamlar dedi, çoxu başa düşür deyil. Amma məni biraz xoşuma gəlməyən bəzi deputatların sanki elə çıxışları. Bir də mənim övladımın diplom olmasından biraz cəmaatın narazılıq var idi. Var mı övladlarınızın təhsili? Yox, mən deyim, gəl barədə danışaq. Mənim sözüm bizdən deyirəm, düzdür. Mən Misir müəllimdə çox xətrin silimi də danışmışdı. Azərbaycanda bir submarina yaratmışdılar. Bir nüşqap vardı, bir çəpik gətirir, bir toyuq gətirir. Hər bir yolla gedirdi, qiymətinə yazıldı. Amma bu olubdur da, indi mənim nə üçün qınayırsınız ki? Yəni, gəlin dilimizi kəsəyin. Heç kəs deməsin. Deyək ki, mən durub deyərəm ki, Azərbaycandan təhsillər uşaqları mənimkilərdir, alimdir, professordur. Onda deyəsiniz, İsfəndiyar loğalanır. Açıq həqiqəti, düz təbii demək lazımdır ki, bizə bunları sırıyıblar, bəli, eləyiblər. Vaxt zaman getdikcə, bugünkü gün, bəli, artıq təhsildə də çox böyük dönüşlər var. Amma yenə də bəlkə mənim üstümə düşəcəklər, məni qane eləmir. Uşaqlarınızın təhsilsizliyi də sizi narahat eləyib, eləmi? Çox, çox. Düzdür, mühit, adam, indi şükür Allah, nəvəmin ikisi orta məktəbində bir istəsin oradan gəliblər. Siz təsəvvür eləyin ki, mənim savadsızlığımın nəticəsi nədir ki, mənim nəvəm bir ilə yaxında gəlibdi. Siz təsəvvür eləyin ki, cəmi 2 nəfər hamı or qoymuş. Çünki mənim savadım olmamasından şirkətin gəlirinin 80%-ni uğrayıblar. Bu da savadsızlıq. Nə qədər ziyan dəyib sizə? Milyonlarla. Milyonlarla. Bir rəqiblər, yəni bilirsən nə dəyədir, hamısı savadlı adamlar olur, mən savadsız olmuşam. Kompüter bilmirəm, baxamamışam, istədikləri qədər razılaşıblar, bölüblər, yeyiblər, yəni bax, bilirsiniz. Ona görə mən özüm görürəm, bunu zülmü çəkmişəm. Yəni, bəzi mənim kimi insanlara demək istəyirəm ki, bəzi deputatlara da demək istəyirəm ki, bunu əlinizdə şüar tutmayın. Siz deyə bilərsiniz ki, orada alın sən qalırsan. Yəni, hamısın məktəblər məsədir eləyək. Mən nə deyə bilərəm ki? Mən indi bir iş adamıyam. Mən düşüncəm, ağlım, danışığım bu tərzdə olubdur. Amma mənim üstümü xahiş edirəm gəlməyin. Yəni, bilirsiniz nə tərdir? Məni bu səviyyə çatıran da sizsiniz. Bəlkə də hər şey yaxşı olsa, heç mən bu vəziyyət çatmaz. Məsəblərim pozulmaz. Bura qədər. İsfəndiyar müəllim, dediniz ki, məktəb tikəcəksiniz, 2 dənə məktəb şəhərdə tikiləcək. Bəli, Əhməddə də bir dənəsi deməli, bütün hər yandan keçibdir, torpağı ayrılıbdır. Bir aya, 2 aya tamamilə başlayırıq. O bir də Hövstonda böyük bir kompleksi var, orada böyük məktəbi baxacağız. Hər ikisində hətta mənim fikrimdə odur ki, xaricdən ən savadlı alimləri gətirim orada dəstək etsin ki, bilirsən, mən düşünürəm ki, məscid də tikə bilərəm. Amma məscidin bizə verdiyi nə olacaq onu bilmirəm. Amma məktəbin nə verəcəyini mən başa düşürəm. İnsanlar başa düşməlidir ki, düzdür, ibadət yeridir, evdə də ibadət edə bilərsən. Amma məktəb təhsil olmasa, bizim millətin gələcəyi yoxdur. Mən bunu deyirəm. İndi kimə xoş gəlir? Mən belə düşünürəm. Bu mənim baxışımdır. Mənim dediyim hökm deyil ki, Quran ayəsi deyil ki, mənim də insanım, səhvim olar. Bəlkə heç təhsil lazım deyil, hərə bir cür başa düşür.